Bir kəstdə doğulub, min evə çıraq oldunuz. Vətən yaşasın deyə istiqlal yolunda vuruşub şəhid oldunuz. İki yoldaş, iki dost, iki igid əskərim, Talehim, Qəzənfərim. Bağışla bizi ana, bağışla bizi bacı, gözləri yolda qalan körpə şəhid balası. Haqqınız ödənməz ki, haqqınızı ödəyək. Şəhidlik bir zirvə ki, onu qazanmaq gələk. Bunlar isə bacardı, bayrağa bükülərək şəhidliyə ucaldı. Məsləyi bir, yolu bir, azadlıq elçiləri. Elinə, obasına, tarix yazan əskərləri. Talehim, Qəzənfərim, illər ödüb çətəcək, nəsillər bir-birini yenə əvəz edəcək. Sizlər isə hər nəslin yaddaşında qalanlar, özü şəhid olan, ölməzlik qazananlar. Gürür iftiharımız, iki yoldaş, iki dost, iki igid əskərim, Talehim, Qəzənfərim. Vətən üçün yarandınızsan, ilahidən tac aldınızsan. Şəhidliyə ucaldın sən, ey məskərim cənnətin, mənim şəhid Talih dayım. Qalan oldunuz, unutmaq olar mı sizi şəhidlər? Dünyanı heyrətə salan oldunuz, azadlıq odunda yanan oldunuz. Keçib ürəklərdə qalan oldunuz, unutmaq olar mı sizi şəhidlər? Unutmaq olar mı sizi şəhidlər? Talih bizim evin köfəsidir. O gururlu şahidlərdən artıq. Sentyabrın 21-də könüllü olaraq əsgərliyə getdi, səfərbərliyə getdi. Zəngilan, Qubadlı, Füzuli, hamısının alınmasında irəlidə iştirak elədi. Və hamısında bir nümrəli tabur birin birə gelirdi. Öz yigitliyi, mərdliyi ilə hamı yanda fərqlənirdi. Mən oğluna fəxr edirəm. Dondu dininizə vətən nəğməsi, dindi yanaları ahuna ləsi, axar gözlərini yaşı şəhidlər. Döyüş başlamışdan qabaq elə can atırdı ki, növbə indi geçsin işləsin. İstəyirdi geçsin işləsin, mən razılaşmırdım, atası xəstə idi. O da dedi ki, papama bax, bir 10 gün, 15 gün, qayıdıb gələcəm. Getdi, danışırdı, yaxşı danışırdı, Murovdan danışırdı, Füzulidən danışırdı, Cəbrayıldan danışırdı, Zəngilandan danışdı. Qubadlı da axırıncı zəngi axşam tərəfi bu vaxt idi elə. Zəng elədi elə 2 dəqiqə çəkmədi. Dedi ki, mama nə set yoxdur, nə zaryatka yoxdur. Elə salam sağ ol, 10 gündən sonra zəng eləyəcəm. 10 gün gözlədim, zəng gəlmədi. Onu əskər getməyə də atası qoymurdu. Dedi, yox, mən getməsəm küçəyə çıxmayacam. İndi bax, bu səfərbərliyə də getməyə razı döyüdüm. Dedi, yox, mən çağırılmışam getməliyəm. Mən getməyim, o getməz, o getməsin, bəkim gitsin. Belə bir uşaqdır. Salam oldunuz, azadlıq odunda yanan oldunuz, keçib ürəklərdə qalan oldunuz, unutmaq olar mı sizi şəhidlər? Dünyanı heyrətə Talih 44 günlük müharibənin 38-ci günündə qəhrəmancasına şəhid olub. Mən onu qeyd eləmək istəyirəm ki, Talih 1941-1945-ci ildə müharibədə iştirak etmiş iki qəhrəman babanın qəhrəman nəvəsi şəhid bir zirvəsinə ucalan Talih Yusifovdur. Talihin babaları Əli babası, Talihin Ələs babası
qəhrəman olublar, o da onların qəhrəman nəvəsidir. Mən talihlə fəxr edirəm, talihlə qürur duyuram, talih mənim qürur mənbəyimdir. Talih çox qorxmaz, mərd, igid, hər bir kəsin, mən bacısı olmayaraq, hər bir kəsin, talih sevərlərin, talihi tanıyanların hər birinin qəlbində xoş xatirələr, xoş izlər buraxıb. Talih mənim qürur mənbəyimdir. Əvvəla bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Analarla, atalarının əllərindən öpürəm. Sağ olsunlar hamısı. Talih bir bölükdə idi, sınav piyesi idi Talih. Bu təzə birinci sağlış olan vaxtında 21 sentyabrda könüllü olaraq getmişik. Getdiyi istiqamətimiz Mürov yüksəkliydi. Döyüşə oradan girməsək də Füzuli istiqamətindən getdik, Cəbrail Qubatlı qasında döyüşlərdə olmuşuq. Qorxmaz uşaq idi. 25 yaşı var idi, yəni böyük kimi digər uşaqlardan fərqlənir həqiqətən qorxmazlığınla, cəsurluğunla. Ayın 4-də, noyabrın 4-də üzümə keçərkən yüksəklik var idi. Qasın verilib, o yüksəkliyi alıb dəhlizə girməli idik. Talih orada şəhid oldu, mən yaralandım. Nə deyim, Allah rəhmət eləsin, həqiqətən. İnsan keçmişə baxır, o günlər yadına düşür. Biz gülür, biz duyğulanır, amma nə deyim, vətənimiz sağ olsun, vətən sağ olsun. Döyüş xatirələrindən bizə yuxarı komandantdan tapşırıq gəldi, hücum əmri. Çox sevinirdik. Çox ürəklə, qürurla biz bir yer getdik döyüşə. Talihdə həmçinin çox sevinirdi. Çox ürəkliydi. Baxırdı ki, özündə qürur hiss edirdi. Qorxmurdu, çəkinmirdi. Yəni ürəkliydi. Özü sınav etsi idi. Mission döyüşə əmri getdi irəli. Qismət. Düşmən sizi görəndə qaçırdı. Düşmən bəli, bizi görəndə qaçırdı. Düşmən bizi gördüksə qaçırdı. Biz də düşmənlə irəliyirdik. Gəldi, sonra qismət şəhid oldu, mən özümü yaralandım. Yəni, talih kimlərinin sayəsində torpaqları erməni işğalından azad etdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin.